Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Seyyad Əlizadənin səhhətində irəliləyiş yoxdur. Hələ də komadadır. Bir az publika azı istinadla xəbər verir ki, bu sözləri müğənninin kürəkəni Razim Qarayev deyib. O bildirib ki, Seyyad Əlizadənin vəziyyəti stabil olaraq qalır. Heç bir dəyişiklik yoxdur. Saturasiya 90-dır. Komadan ayıltmaq üçün hələ tezdir. Səbəb odur ki, səhhəti ağır olaraq qalır. Qeyd edək ki, koronavirusa yoluxan Əlizadənin səhhəti ağırlaşdıqdan sonra Zığdakı modul tipli xəstəxanadan Mərkəzi Gömrük Hospitalına köçürülüb. O xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib və süni tənəffüs aparatına qoşulub. Allah şəfa versin, amin.